Türkiyənin S-400'lərdən imtina etməməsi onun beynəlxalq arenada nüfuzuna zərər verəcək. Bunu Türkiyə mətbuatının açıqlamasında bir tərəf deputat Öztürk Yılmaz deyib. Deputat hesab edir ki, Amerika Birləşmiş Ştatları bundan istifadə edərək Türkiyəni qondarma erməni soyqırımını tanımaqla da təhdid edə bilər. Politoloq Arzu Nağıyev isə real açıqlamasına bildirib ki, Türkiyə kimi güclü bir tərəfdaşı itirmək Amerika üçün o qədər də asan deyil. Ümumiyyətlə, son vaxtlar S-400 raketlərinin alınması ilə bağlı Türkiyəyə qarşı təhdidlər artmaqdadır. Yəni, bu həm hərbi cəhətdən, həm iqtisadi cəhətdən, həm də, necə deyərlər, siyasi cəhətdən müxtəlif variantlara əl atılır. Son vaxtlar kütləvi informasiya vasitələrində məhz Amerika Prezidenti Donald Trump'ın bəyanatı səslənməkdədir ki, əgər S-400 raketləri ilə bağlı Amerika Birləşmiş Ştatlarının dediyi kimi, eyni zamanda NATO-nun tələbi ilə uyğun Türkiyə bu addımlardan əl çəkməsə, qondarma erməni soyqırımını tanıması ilə bağlı müəyyən qərarlar qəbul edilə bilər. Məlum məsələdir ki, Amerika Birləşmiş Ştatlarının bir sıra ştatları bu qərarı artıq qəbul edib, hətta qanuniləşdiriblər. Digər məsələ ondan ibarətdir ki, həm də bir müddət əvvəl FETÖ ilə Fətullah Gülənin verilməməsi ilə bağlı müəyyən bəyanatlar da səslənirdi. Eyni zamanda Konqresdə Amerika Birləşmiş Ştatlarının ermənipərəst bəzi senatorları hətta bu məsələni qaldırmaqdadır. Düşünmürəm ki, bu bütün problemləri həll edə, çünki Türkiyə NATO-nun üzvüdür və ən döyüşkən ordulardan biri olan dövlətdir. Təbii ki, belə təhdidlər belə problemlər yaranacaqdır. Mənə elə gəlir ki, ilk növbədə bu məsələləri qaldırmaqda ermənilərin öz təşəbbüsüdür. Çünki inandırıcı görünmür ki, tam şəkildə Trump ümumiyyətlə belə bir bəyanat versin. Məlum məsələdir ki, bu təhdidlər davam edəcəkdir. O vaxta qədər ki, müəyyən kompromisə gəlinsin. Buna baxmayaraq, Amerika Birləşmiş Ştatları artıq bir sıra addımlar atdı. Hətta Xalqbankın prezidentini azadlığa buraxdılar. Yəni, iki dövlət arasında olan mübahisənin həlli təbii ki, bundan istifadə edən bir vasitə kimi istifadə edən müəyyən qurumlar, müəyyən dövlətlər var və bunun da ən maraqlısı təbii ki, Ermənistandır. Və yaxud dünyada olan erməni lobbiçiliyinin təmsilçiləri olan Erməni Milli Konqresidir. Bunun danışıqlar masası arxasında bunun həll edilməsi mümkündür. Digər tərəfdən, hətta erməni soyqırımını, qondarma soyqırımı belə Amerika Birləşmiş Ştatları tanısa hansı variantlar ola bilər? Yəni, bu öz tərəfdarlarına mı, NATO-nun üzvlərinə mi bunu deyə bilər? Məlum məsələdir ki, Fransa, Almanya, digər dövlətlər hansı ki NATO-da təmsil olunur, onlar müəyyən bu istiqamətdə addımlar atıblar. Yəni, bu sadəcə olaraq birbaşa səbəb olmasa da bir vasitə kimi istifadə oluna bilər və düşünürəm ki, burada da əsas məqsəd Rusiya Türkiyə münasibətlərini də nəzərə almaqdır və bu həm də Rusiyaya qarşı olan sanksiyaların bir, necə deyərlər, məntiqi nəticəsidir. Bildiyiniz kimi, orta və yaxın mənzilli raketlərlə bağlı hətta danışıqlardan çıxmaq, həmin proseslərdə son qoymaq, bu məlum məsələdir ki, bu davam edəcəkdir. Lakin burada belə bir ciddi məsələ görünmür. Hətta qeyd etdiyim kimi, bu qondarma soyqırım tanınsa belə NATO kimi müttəfiqi olan, Türkiyə kimi müttəfiqi olan bir dövlətdən Amerika Birləşmiş Ştatları imtina etməyəcəkdir.